Yuxanda çox iştahlı görünən bu qida bəzən iştahımızı elə qursağımızda qoyur. Son günlər dönərdən kütləvi zəhərlənmə halları müşahidə olunur. Mütəxəssislərin dediyinə görə, bu, əsasən istifadə olunan ərzaqların keyfiyyətsizliyindən irəli gəlir. Mütləq yaxşı olardı ki, xəstəxanaya müraciət olunsun. Çünki ev şəraitində mədə yuyulmasının yəni heç bir həkim tərəfdarı deyil. Çünki orada asfiksiya, aspirasiya deyilən bir şey ola bilər. Yəni bir ağır bir nəticələrə gətirə bilər. İlkin olaraq hər 10 kilo çəkiyə bir tabletka aktivləşmiş kömür. Hər 10 çəki, əgər xəstə 20 kilo, 30 kilosa, yəni müvafiq olaraq 2-3 tabletka da nəzərdə götürür. Onu əzirsiz, bir stəkan su ilə qəbul edirsiniz xəstəxanaya qədər. Və mütləq sonra xəstəxanaya müraciət olunmalıdır. Bu əsasən də aiddir uşaqlara. Qida üzrə mütəxəssislərin fikrincə isə ət saxlanılan zaman soyuq qida zənciri qırılmamalı, eyni zamanda ötən gündən qalan əti yenidən istifadə etmək olmaz. Dönər bişirilən yerdə çiğ ətdən dönər emalı prosesində həyata keçirirlər ki, bu istər mərkəzdə, istər mərkəzdən uzaq yerlərdə də baş verir ki, bu zaman o çiğ ətdən dönərin emalı prosesində belə həm doğranılan alətlər, həm səth təmiz olmalıdır. Eyni zamanda da həmin yerdə belə temperatur rejimi pozulmadan saxlanılmalıdır. Əksər hallarda, xüsusilə də toyuq əti daha tez xarab olmağa meyilli olduğuna görə, çiğ dönərdən emal olunan yerlərdə bu kimi qaydalar pozulduqda artıq həmin ət keyfiyyətli olsa belə saxlama şəraiti, hazırlama şəraiti düzgün olmadığına görə tərkibi dəyişir. Ləzzətli və qısa zamanda hazırlanan dönərlə mədəmizi sevindirmək istərkən canımızı riskə ata bilərik. Buna görə də seçim edərkən diqqətli olmaq sağlamlığımızı qorumağın ən yaxşı yoludur.